Bakıda yerləşən tərəvəz toxumçuluğu istehsalı, qablaşdırılması və meyvə qurutma müəssisələri istifadəyə verilib. Aqrar biznes sahəsində mühüm yer tutacaq hər iki istehsal sahəsində fermer və emalçının tərəfdaşlığı nəzərdə tutulub. Tarladan süfrəyə prinsipi ilə Samuqda qurulan tərəvəz toxumçuluğu istehsalı, qablaşdırılması və meyvə qurutma müəssisələri istehsalçı, emalçı, satıcı və istehlakçı əlaqələrinin fasiləsiz təmin edilməsi məqsəd daşıyır. Yəni, istehsal sahəsində təyinatı üzrə kəndli tərəfindən əkib becərilən məhsullar birbaşa tərəvəz toxumçuluğu meyvə qurutma müəssisələrində emal olunduqdan sonra satışa çıxarılır. Bu da fermerin mövsüm ərzində əldə etdiyi məhsulun bazara çıxarmadan yerindəcə satışına imkan yaradır. Samuq rayonunda meyvə qurusu istehsalı layihəsinin yekun məhsulu olan kişmişin istehsalı həm də idxalın qarşısını almaq, həm də ixracı stimullaşdırmaq məqsəd daşıyır. Müəssisədə təmiz və ekoloji məhsulun alınması üçün bu üzüm sortlarından xam mal kimi istifadə olunur. Bir neçə texnoloji prosesdən keçən məhsul isə sonda bu cür qablaşdırılaraq daxili və xarici bazara çıxarılması üçün öz müştərisini gözləyir. Tarladan süfrəyə qədər bütün istehsal prosesini özündə birləşdirən bir layihələrin yekun nəticələri ilə tanış oluruq. Yəni, burada fermerlərin ilkin əkin qaydalarından, onlara ilkin əkinin necə aparılması, torpağa necə baxılması, necə gübrə verilməsi qaydalarından başlayaraq, ta yekun istehsal prosesinə və bunları birbaşa olaraq istehlakçılarımızın süfrəsinin üstünə gətiriləcək bir hissəyə qədər bütün sahəni, dəyər zəncirini baxmışıq, təhlil eləmişik və iki layihəni maliyyələşdirmişik. Kənd Təsərrüfatı Nazirliyi Dünya Bankı ilə birgə ölkədə kənd təsərrüfatının rəqabət qabiliyyətinin gücləndirilməsi layihəsi çərçivəsində ölkənin müxtəlif bölgələrində 22 aqrobiznes dəyər zənciri layihəsi həyata keçirəcək. Xaliq Qurbanlı, Sədan Zeynalov, Rövşən Əliyev, Xəbərlər. Əziz tamaşaçılar,